Tərkibinə görə təhlil baxımından biri digərlərindən fərqlənir. Gəlin verilən sözləri tərkibinə təhlil edək, görək hansı digərlərindən fərqlidir. Məsələn, dilək sözü, dilək. Sözün kökü dil, dildən diləmək, diləməkdən dilək. Yaraşıq sözü, yaraşıq. Sözün sözü yaramaq feili, yaramaqdan yaraşmaq, yaraşmaqdan yaraşır. Yəni, əynimizə bir şey yaraşır, yarayır ki, mənə yaraşır, düzdür mü? Bəli, bu yaraşmaqdan da yaraşıq düzəlir. Qopartmaq sözü, qop sözün kökü, qopdan qoparmaq, qopartmaq. Qoruqçu sözü, qorumaq feilindən qoruq ismi, qoruq ismindən qoruqçu. Tapşırıq ismi, tapşırıq, tapmaq yox, sözün kökü tapşırmaqdır, tapşırmaqdan da tapşırıq ismi. Deməli, diləkdə iki leksik şəkilçi, yaraşıqda iki leksik şəkilçi, qopartda iki leksik şəkilçi, qoruqçuda iki leksik şəkilçi, tapşırıqda bir leksik şəkilçi. Yəni, sualın doğru cavabı olur, Y variantı. Hansı cümlədə əvəzliyin mənun növlərinin hər birinə aid yalnız bir nümunə işlənmişdir? Əvəzliyin 5 mənun növ var, düzdür. Şəxs əvəzlikləri, qeyri-müəyyən əvəzliklər, təyin əvəzliklər, İşarə əvəzlikləri, bir də sual əvəzlikləri. Gəlin görə hansı cümlədə bunların hər birinə aid bir nümunə işlənmişdir. A bəndə. Ağıllı qızım, özün bilirsən ki, sənin bu həyatdakı istəklərin hamımız üçün əziz olmuşdur. Özün, sənin, bu, hamımız. 1, 2, 3, 4 dənə. Başqa varmı? Xeyr. Deməli, A bəndə getdi. Bizə 5 dənə lazımdır. Nə qədər bizdən gizlətməyə çalışsa da, bu gözlərdə dərin bir kədərin iz saldığını hamı görürdü. Nə qədər sual bizdən şəxs əvəzliyi, bu işarə əvəzliyi, hamı qeyri-müəyyən əvəzliyi. 1, 2, 3, 4, B bəndə getdi. Siz adamdan öz talihinizlə bağlı nə isə soruşmaq istəyirdinizsə, niyə qəfil sustunuz? Siz şəxs əvəzliyi, o adamdan, hansı adamdan o işarə əvəzliyi, öz talihinizlə bağlı təyin əvəzliyi, nə isə qeyri-müəyyən əvəzliyi, niyə sual əvəzliyi? 1, 2, 3, 4, 5 C bəndini qeyd edirik. Bizim faciəmiz ondadır ki, bu igidlər heç vaxt bütün bir xalqanla birləşə bilməyiblər. Bizim şəxs əvəzliyi ondadır, nədədir? Bax, burada şəxs əvəzliyi hesab olunur. Bu işarə əvəzliyi, bütün təyin əvəzliyi. Başqa var mı? Xeyr. 1, yəni bunun ikisini 1 sayırıq. 2, 3 dənə D-də getdi. Biz nə edək ki, hərəsi bir yana dağılmış bu uşaqların münasibətini düzəldək? Biz şəxs əvəzliyi, nə edək? Sual əvəzliyi, hərə qeyri-müəyyən əvəzliyi, bu işarə əvəzliyi, başqa var mı? Xeyr. 1, 2, 3, 4, bu da getdi. Doğru cavab olur, C bəndi. Yəni, bu cümlədə əvəzliyin mənunların hər birinə aid bir nümunə işlənib. Hansı sözlərin yazılışında səhvə yol verilib? Verilən sözlərə nəzər salıb, görək hansı sözlər səhv yazılıb. Aiddik sözündə y artıq yazılıb, olmalıdır aidlik. Bəyanat yox, bəyanat. Yəni, bəyan sözündən. Bəyan, bəyanat. Feyleton yox, l-nın y-nın yeri dəyişikdir. Yəni, feyleton. Feyleton. Dustaq düz yazılıb, ebonit düz yazılıb. Yəni, ebonit yazılıb düzdür, qəbir düzdür. Deməli, səhv yazılan sözlər 1, 2, 3, B bəndi. Hansı cümlələrdə elə sözü həm əvəzlik, həm də ədat kimi düşünülə bilər? Elə sözü əsas və köməkçi niksələr kimi işlənmiş sözlərdən biridir. Bəli, biz bunu həm intonasiyanın, həm də sual verməklə müəyyənləşdirə bilərik. Görək ki, o cümlədə elə sözü həm əvəzlik, həm də köməkçi niksələr kimi işlənə bilsin. Birinci cümlə. Sən elə köhnənin yalancısısan. Nə bilim, yenə yalan demirsən. Sən elə, elə köhnə yox, necə köhnə yox. Sən elə, sən məhz köhnənin yalancısısan. Bəli, burada ədat mövqeyində işlənib. Yalnız ədat mövqeyində, yəni əvəzlik kimi düşünülə bilmir. Başını qaldırıb adamların üzünə elə baxdı ki, sanki hamının ona borcu var. Yəni, burada əvəzlik kimi işlənib. Düzgən görə ədat kimi düşünə bilərikmi? Başını qaldırıb adamların üzünə elə baxdı ki, məhz baxdı ki, xeyr, düşünə bilməliyik, deməli, ikində çıxdıq. Elə başacaq adamdan qorxmaq lazımdır. Çünki suyun lalaxanı, adamın yerə baxanı. Və burada qüvvətlənir deyirəm də, bu belə deyək ki, və elə başaşağı, yəni burada ədat mövqeyindədir. Bir də var ki,
elə baş aşağı adamla, necə baş aşağı adam, elə baş aşağı adam. Biz bunu əvəzlik və köməksini səs kimi götürə bilərik, ədat kimi. Elə danışmaq sənə düşmən qazandırdı. Burada ədat kimi, bir də var, elə danışmaq sənə düşmən qazandırdı. Necə danışmaq, elə danışmaq, burada da əvəzlik kimi işlənə bilər. Bu sualın doğru cavabı olacaq 3-4 A bəndi. Qramatik mənasına görə biri məntiqi ardıcıllığı pozur. Qramatik mənası deyəndə, yəni nitq səsinə mənsub olduğuna görə, baxaq görə hansı söz nitq səsinə görə digərlərindən fərqlənir. Kəsəkəs isim, basabas isim, gəlhacəl isim, rəngarəng necə sifət, qaçaqaç isim. Deməli, rəngarəng sözü qramatik mənasına görə kəsəkəs, basabas, gəlhacəl, qaçaqaç sözlərindən fərqlidir. Yəni, bu sualda məntiq ardıcıllığı pozan söz D bəndindəki rəngarəng sözüdür. Frazioloji birləşmələrdən biri yola gəlmək ifadəsinin sinonimi deyil. Yola gəlmək razılıq, razılaşmaq, razılığa gəlmək mənası daşıyır. Gəlin görək, hansı frazioloji birləşmə bu mənaya yaxın deyil, yəni bunun sinonimi deyil. Yola vermək, yəni başından eləmək, dərinə getməmək mənasında düzdür. Yola gəlməklə, yəni razılaşmaqla əlaqəsi yoxdur. Yəni yola vermək ciddiyə almamaqdır. Yəni başından eləməyə boş ver getsin, bırax getsin və ilaxirə. Amma razılıq vermək yola gəlmək olar. Daşa təyindən töhmək, bəli, axırcı yola gəldi, daşa təyindən töhdü. İpə sapa yatmaq, razılaşmaq, bəli, yola gəlmək məzmunu verir. Quzuya dönmək, yəni yola gəlib artıq da quzuya dönüb bu şəkildə ifadə edə bilərik. Amma yola vermək frazioloji birləşməsini yola gəlmək ifadəsi ilə yaxın mənada, yəni sinonim kimi işlədə bilmərik. Sualın doğru cavabı olur A variantı. Vurğusuna görə mənası dəyişən, eyni nitq səsinə aid olmayan sözü müəyyən edin. Yəni verilən sözlərdən biri vurğusuna görə mənası dəyişir, həm də nitq səsində mənsubluğu dəyişir. Döyün, döyün sözü. Məsələn, vurğu ilk ezədə olanda əmr şəklində feil olur. Döyün. Bir də var, döyünmək. Tutaq ki, qayda işləyən feil kimi. Hər ikisində nədir? Feildir. Deməli, bu, eyni nitq səsinə aid olmayan söz deyil, eyni nitq səsinə aid olan sözdür. A bəndini çıxırıq. Dönə-dönə sözü, ümumiyyətlə, vurğusu dəyişməklə mənası dəyişən sözlər sırasına daxil deyil. Yəni, dönə-dönə olmuş, yəni dönə-dönə feili bağlama və zərf kimi işlənə bilən sözdür. Burada vurğu söhbəti yoxdur. Mütləq, mütləq. Bax, mütləq olanda, vurğu içəcə olanda bu söz olur zərf. Mütləq hərəkət burada olanda olur bu sifət. Düzdür, deməli, həm vurğusu dəyişir, həm də nitq səsində mənsubluğu dəyişdi. Şaxta, şaxta. Şaxta ilk ezədə olanda da olur isim. Şaxta soyuq mənasında yenə olur isim. Düzdür, bunda çıxdıq. Elektrik, elektrik, elektrik. Burada olanda da mənası isim olur. Elektrik olanda da mənası isim olur. Deməli, E bəndində çıxdıq. Bizim sualın cavabı C bəndidir. Mütləq, zərf, mütləq, sifət. Yəni bu sözü vurusu dəyişməklə həm mənası, həm də nitq səsində mənsubluğu da dəyişir. Cümlələrdən birində həm mübtəda kimi düşünülə bilən, həm də düşünülə bilməyən söz işlənmişdir. Bəndlərə nəzər salaq, görək cavabımız hansıdır. A bəndi. Ambardar hirslən üzünə toz qonmuş şeylərin altından iri bir saat çıxartdı. Nə etdi? Çıxartdı. Kim çıxartdı? Ambardar. Ambardar sözünü biz burada fərqli cümlə üçün düşünə bilərikmi? Yəni, nə etdi? Çıxartdı. Necə çıxartdı? Hirslən çıxartdı. Düzdür. Və nə çıxartdı, sağda çıxartdı. Yəni, bunu ambardarı fərqli cümlə üçün düşünə bilməliyik. Ona öyrə A bəndini çıxırıq. B bəndi. Musa həkimi tərs tərs süzdü, onun uzun çal saqqalına, əlindəki çəliyinə baxdı. Nə etdi, baxdı. Kim baxdı? Musa. Süzdü. Kim süzdü? Musa. Düz bunu mübtədə kimi düşündük. Gəlin görək, indi Musanın fərqli düşünə bilə var. Musa həkimi tərs tərs süzdü. Hansı həkimi? Və burada Musa həkimi olur. Düzdür. Yəni, o, Musa həkimi tərs tərs süzdü. Hansı həkimi? Musa həkimi deyərək nədir? Və bunu təyin kimi işlədə bilərik. B bəndini yadda saxlayırıq. Kərim kişi əlləri əsə-əsə kağızı o üz bu üzə çevirdi. Nə etdi? Çevirdi. Kim çevirdi? Kərim kişi. Düzdür. Yəni, hansı kişi demirdi? Bu, mürəkkəb ad mövqeyində parçalanmır. Düzdür mü? Yəni, biz bunu fərqli bilmirik. Hansı kişi? Kərim kişi deyə bilmərik. Hə, həkimi təyin edir. Musa həkimi təyin edə bilir. Hansı həkim? Musa həkim. Düzdür, əli həkim. Amma kişi, yəni
hansı kişi demirsən, kəlim kişi, vəli kişi demirsən, yəni kəlim kişi bir də mürəkkəb addır, yəni ismin birləşmə, yəni söz birləşməsidir bu. Mirabbas nənənin bu qəribə hərəkətinə heç bir məna verə bilmirdi. Bəli, heç bir məna verə bilmirdi. Düzdür? Kim? Mirabbas. Yəni hansı nənənin Mirabbas nənəni daha düşünən mələkdə, düzdür mü yəni? Nənənin adı hər halda Mirabbas olmaz da, düzdür? Ona görə də bax, devəndində çıxırıq. Nəsib dayı bizə çətin görünən bu işi çox adi bir şeydən başladı. Nə etdi? Başladı. Kim? Nəsib dayı. Nəsib dayı da yenə mürəkkəb addır. Aydın olur, bu da parçalanmıyor. Yani bu da hansı dayı, nəsib dayı demirik. Cavabımız olacaq B variantı. Çünki burada Musa həkimi, Musanı həm mübtəda kimi düşünə bilərəm, həm də Musanı təyin edici söz kimdə nədir? Düşünüb təyin kimi vurğulaya bilərik. Hansı nümunədə sözlər arasında tabir əlaqəsi yoxdur? Mətnlərə nəzər salaq görək, hansında tabir əlaqəsi yoxdur? Niyazinin evində isim birləşmədir, yəni isim birləşmə arasında sözlər arasında tabir əlaqəsi mövcuddur. Sənət yoluna yenə isim birləşmə, sözlər tabir əlaqəsində bir-birinə əlaqələnib. Pauzadan istifadə etmək, feili birləşmədir, amma nədən istifadə etmək? Belə hal şeyli söz istifadə etmək feilindən asılı vəziyyətdədir, tabirli əlaqəsindədir. Köhnəlmiş və ya müasir, burada köhnəlmişlə müasir bərabər hüquqlu sözlərdir və bunlar arasında tabirsizlik bağlayıcısı var. Deməli, bunlar arasında tabirlik yox, tabirsizlik əlaqəsi mövcuddur. Mənə tərəf və nümunəsində də mənə hal şəkilçisi söz tərəf qoşması ilə tabirlik əlaqəsindədir. Yəni, hansı nümunədə sözlər arasında tabirlik əlaqəsi yoxdur deyəndə cavabımız olacaq D variantı. Bunlar arasında tabirsizlik əlaqəsi var. Hansı cümlələrdə mənsubə şəkilçisi qəbul etmiş isim işlənməmişdir? Cümlələrə nəzər salaq görək, hansında mənsubə şəkilçili isim yoxdur? Neçə ildən bəri görmədiyim və çox mülayim adam kimi xatırladığım Əsəd indi sərt qarqabaq birinə çevrilmişdi. Neçə ildən bəri görmədiyim, neçə ildən sözü, isim, adam, isim, Əsəd, isim. Başqa isim varmı? Yox. Bunlar mənsubə şəkilçilidirmi? Xeyr. Biri seçirik. Bir bizim cavabımız olacaq. Düzdür. Digər bəndləri çıxırıq. Yəni, bir olmayan bəndləri. Cavab ya A-dır, ya da Y-dir. Baxaq. 2. O zaman ağlama da gəlməzdi ki, xırda işlərdə min cür zəhmət çəkmiş uşaqlıq yoldaşım əli pula çatan kimi xasiyyətcə dəyişiləcək. Bəli, burada yoldaşım bir də var onun əli. Mənsubə şəkilçili isimlər var. 2-ni çıxdıq. Kətanın üzərindəki qarışıq boyalar getdikcə pozulmaz bir ahəngə tabi olaraq dərin məna və bənzərsiz bir gözəlliyi ifadə etməyə başlayırdı. Kətanın isim. Düz üzərindəki mənsubə şəkilçili olsa da bu sifətdir, isim deyil. Düzdür, getdi. Qarışıq boyalar, boyalar isim. Getdikcə pozulmaz bir ahəngə tabi olaraq ahəngə sözü, isim dərin məna və bənzərsiz bir gözəlliyi ifadə etməyə başlayırdı. Burada kətanın mənsubə şəkilçili yoxdur. Boyalar mənsubə şəkilçili deyil, ahəngə mənsubə şəkilçili deyil, məna və gözəlliyi də mənsubə şəkilçili isimlər deyil. Üçü də seçirik. Təmkinli və müdrik olmağı, hadisələrin gözə görünməyən dərinlərinə enməyi öyrədə bilsəm, dilindən düşməyən vətənə nə qədər faydası dəyəcək. Burada mənsubə şəkilçili isimlər hansıdır? Bax, hadisələrin dərinlikləri, bir də var faydası, mənsubə şəkilçili isimini dilindən düşməyən, bəli bu frazoru birləşmədə düzdür, dildən düşməmək. Deməli, amma ona baxmayaraq, burada yenə mənsubə şəkilçili isim işlənmişdir, dördü də çıxırıq. Sualın doğru cavabı oldu. Birinci, üçüncü cümlələr Y variantı. Mətnin ayrı-ayrı hissələrinin ideyasına uyğun gələn hikmətli kəlamları müəyyən edin. Birinci kəlam, yersiz gəldi, yerli qaç. Və burada demək ki, bu kəlam səsləşmir. Çünki uzun əsən yerli idi, Əbu Səid yersiz idi. Düzdür, çünki Xorasandan gəlmişdi da. Bunu aydınlaya bilmərik. 2. Köhnə yurdun qədrini təzə yurtda bilərlər. Əbu Səidin anası ilə söhbəti var bu hissədə. Bizə yol versinlər, keçib yurdumuza gedək. Bu mülklərdən gələcək xeyir cəhənnəm olsun, mən bir də bu tərəflərə gəlmərəm. Əslində, Əbu Səid nədir? Öz torpaqlarına özdür də düzdür. Yəni, köhnə yurduna dönmək istəyir ki, orada rahat yaşasın, burada narahat olduğu üçün və bunu qəbul edə bilərik. El elə sığar, ev evə sığmaz. Bu kəlamı əsaslandıra bilmərik. Qisas qiyamətə qalmaz.
Sara xatının Əbu Səidin anası ilə çıxışına bir dənə fikir verin bu hissədə. Bir də ki, fələyin nərdivanı var, yaman şeydir. Qaldırdığı kimi endirməyi də var, heç kim də borç qoymur. Bax, bu fikirlə bunu nə deyə əsaslandıra bilək ki, bu qisas qiymətə qalmaz fikrinin ideya kimi qəbul eləyə bilərik. Sualın doğru cavabı olacaq 2-4 C bəndi. Mətindəki məlumatlara görə ehtimal eləmək olar. Verilən fikirləri oxuyaq görə hansı mətindəki məlumata görə ehtimaldır. A bəndi. Uzun Həsən Əbu Səidin anasını göndərməsini onun qorxaqlığı kimi qiymətləndirir. Xeyr, mətində Uzun Həsənlə bağlı belə fikir yoxdur. Əbu Səidin məqsədi danışıq aparmaq yox, vaxt qazanmaqdır. Xeyr, icazə istəyirdi ki, bəli, keçib geçsin öz yurduna. Əbu Səidin anası öz dövrünün salib seçilən qadın diplomatlarından biri idi. Əbu Səidin anası ilk dəfə idi ki, yəni başqa bir ölkəyə oğlu üçün gedirdi. Yəni mətnə bu nəticəyə gəlirik. D bəndi. Vəzir Əbu Səidə yanlış tövsiyələr verdiyi üçün öldürülmüşdür. Hə, bura diqqət eləyin. Əbu Səidin anasının sözüdür. O vəzirin fitvası idi, o da öz yazısından çatdı. Bax bunu ehtimal eləyə bilərik. Y bəndi. Sara xatun oğlunun apardığı siyasətin yanlış olduğunu düşünür. Belə bir fikir də yoxdur. Deməli sualın doğru cavabı olur D bəndi. Mətnə əsasən cədvəldəki yanlış fikirləri müəyyən edək. Bizə verilən cədvəl budur. Baxaq görə hansı fikirlər yanlışdır. Uzun Həsənlə bağlı fikirlər buradadır. Əbu Səidlə bağlı fikirlər buradadır. 5-6 da hər ikisinə aid fikirlərdir. Həh, baxaq. Özünü Təbriz taxtacının sultanı elan etmişdir. Həh, burada fikir verin, mətnə deyir, hələ bu, hələ Təbriz taxtına çıxmamış, özünü sultan elan eləməmiş. Deməli, bu fikir səhvdir, doğru deyil. Birlə başlayan bəndləri saxlayırıq, digərləri nədir? Çıxırıq. Hə, indi gəldi 2. Əlinə intiqam almağa fürsət düşdüyü üçün sevinir. Uzun Həsənə belə fikir deyə bilərmi? Xeyr, əslində nədir? Əbu Səidin anasının danışıqlarını qəbul eləyir, öz anası ilə yəni görüşdürür. Deməli, 2 də səhvdir. 3. Anasını danışıqlar üçün digər dövlətə göndərir. Bəli, bunu biz tutaq ki, doğru fikir kimi qəbul edə bilərik. Amma Uzun Həsən də öz anasını göndərir, baxa, Əbu Səidlə deyir, mən onun anasına yox cavabı ilə yola salmışdım. Deməli, bu hər ikisinə aiddir, aşağıda yazılmalıdır. 3-ü də səhv qəbul edirik. Zamanın tələbinə görə vəziyyətdən çıxmağa çalışır. Orada anasına deyir, anası deyir, bəs Teymur nəslinin bir xatın düşmən qapısına gedib iltimas eləmir. O nə deyir? İndi ayrı zamandır. Ana, onlar gəlmişdi, mən də göndərirəm. Bəli, bunu Əbu Səidə aid eləyə bilərik. Gəldik 5. Çətin vəziyyətə düşdükdə problemi dinç yolla həll etməyə çalışır. Hə, bunun ikisini də aid eləyə bilərik. Düzdür, yəni danışıqları qəbul etməsi Uzun Həsənlə aiddir. Əbu Səid öz anasını göndərir ki, bəli, müharibə döyüş olmadan mən keçim öz yurduma qayıdım. Qəddardır, taxt-tac sahibi olmaq üçün heç nədən çəkinmir. Bunu heç birini aid eləyə bilmərik. Deməli, səhv fikirlər hansıdır? 1, 2, 3, 6, Y bəndi. Mətnin məzmununa əsasən yanlış fikirləri müəyyən edin. 1. Sara xatun Əbu Səidin hədiyyəsinin yaxşı niyyətlə verilmədiyinə inanırdı. Bax, sonda bir dənə fikir verin. Sultan Əbu Səid oğluma qılınc bağışlamışdı. Qınından çıxmayan qılınc. Demək istəyirdi ki, sənin qılıncın qında pas atmalıdır. Deməli, bu fikri biz doğru qəbul edə bilərik. 2. Əbu Səid yeni qüvvə toplayıb bu torpaqlara bir daha gəlməyin planını qururdu. Mətnə belə bir şey var mı? Xeyr. Nə deyir? Burada deyir, bu müşlərdən gələcək xeyir cəhənnəm olsa, mən bir də bu tərəflərə gəlmərəm. Deməli, bu səhvdir. Hökumdar elan olunan şəxsin adına sikkə kəstirilir. Xəlifənin xütbəsində adı yad edilirdi. Bax, fikir verin. Burada bir fikir var ki, özünü sultan elan eləməmiş, adına sikkə kəstirməmiş, xəlifənin onun adına xütbəsinə yad etməmiş, bu adı qazanmışdı. Bunu doğru qəbul edə bilərik. Analar müharibə başlamasın deyə danışıqları müsbət nəticələməsinə çalışırdılar. Nə Əbu Səidin anası, nə də Sara xatın bu fikirə çalışmadı. Çünki Əbu Səidin anası nədir? Özünü alçalmış kimi hesab edir ki, bəs bizi bura çağırmışsınız, neynəmsiniz? O da nə deyir? Sara xatın deyir ki, əvvəla çağırmamışıq, özün gəlmişsən. Yəni, bunu biz yanlış qəbul eləyirik. Deməli, yanlış fikirlər hansı olur? 2-4 B variantı. Mətnə görə ilk dəfə baş verir. Bəndlərə nəzər salıb görək hansı hadisə mətnə görə ilk dəfə baş verir. Teymurilərin xahiş üçün ağız açmağı və bunu yadda saxlayaq. Digərlərindən bildirək bunu deyir. Cavabımız A bəndidir. İndi izah eləyəcəm. B. Bir qadının dövlət işlərinə iştirakı İlk dəfə deyil, çünki bundan əvvəl Sara xatında nə deyir? O da deyir, mən ondan aslında yox cavabı ilə yola salmışam. Deməli, biz bunu səhv kimi qəbul eləyirik. Dəvət olunmadan bir ilə qonaq getmək, yəni bu elçilərə aiddir. İlk dəfə baş vermir, deməli bu da səhvdir. Keçmiş ədavətin dostluğa çevrilməsi, mətnin ümumiyyətlə,
dostluqla bağlı bir hadisə yoxdur. Keçmiş ədavət olub, amma tutaq ki, dostluğa çevrilmə hadisəsi yoxdur. Hökümdarların bir-bir yana elçi göndərməsi bu da ilk dəfə deyil, çünki əvvəl də Sara Xatun getmişdi. Amma abəndinə fikir verin, Teymurlərin xahişi üçün ağız açmağı burada Əbu Səidin anasına deyil, oğul Teymur nəslindən bir xatun düşmən qapısına gedib iltimas eləməyib. Deyir ki, indi ayrı zamandır, ana, onlar göndərmişdi, mən də göndərirəm. Deməli, bax, bu hadisəni biz mətnə görə ilk dəfə baş verir deyə qəbul edə bilərik. Sualın cavabı olur, A bəndi. Mətnə əsasən cədvəli doldurun. Bizə belə bir cədvəl verilib və 3 situasiya var, çarəsizlik, təkəbbürlülük, məmnunluq. Bunların hansı obraza aid olduğunu və onu da əsaslandırmalıyıq. Çarəsizliyi aid edə bilərik Əbu Səidə. Əbu Səid. Niyə? Yəni, öz torpaqlarına getmək üçün anasını Uzun Həsənin yanına göndərir. Anasının Uzun Həsənin yanına elçi kimi göndərir. Yanına elçi kimi göndərməsi. Bax, bu şəkildə cavablandırırıq. Təkəbbürlük bunu da aid edirik Əbu Səidin anasının adına. Əbu Səidin anasına. Niyə? Çünki hər zaman bax, fikir verin, oğlunla söhbətində də. Oğul Teymur nəslindən bir xatın düşmən qapısına gedib iltimas eləməyib. Burada bir də Sara xatından görüşən eləyir. Yaxşı bilirsən ki, mən Teymur nəslindənəm. Məni öz ayağınıza gətirməyiniz o nəslə hörmətsizdən başqa bir şey deyil. Bu şəkildə elib ki, hər görüşdə yəni Teymur nəslindən olduğunu qabartması. Teymur nəslindən olduğunu vurğulaması. Bu şəkildə cavablandırırıq. Məmnunluq bunu aid edirik Uzun Həsənə. Uzun Həsənə. Niyə? Çünki artıq Əbu Səid, Əbu Səid. Onu Sultan adlandırır, Sultan adlandırır. Bu da ondan nədir? Məmnun olur artıq. Bu şəkildə cavablandırırıq. Düzdür. Burada da bunu əsaslandırmaq fikir verin bu mətndə. Uzun Həsən artıq onun Sultanın qəbul etmiş Əbu Səidin razılığını, təsdiqini bildirən bu xəbərdən xeyli sevindi, yəni məmnun oldu. Bu şəkildə cavablandırırıq. Mətnə əsasən cədvəli doldurun. Bizə verilən cədvəl bu şəkildədir. Əbu Səidin anasının qarşı tərəfə mənfi münasibətinin səbəbi, bir də Sara xatının qarşı tərəfə mənfi münasibətinin səbəbi. Buradakı mənfi münasibətləri hardan formalaşdıra bilərik? Burada nə deyir bu Sara xatının görüşündə Əbu Səidin anası? Yaxşı bilirsən ki, mən Teymur nəslindənəm. Məni öz ayağınıza gətirməyiniz o nəslə hörmətsizdən başqa bir şey deyil. Yəni, bu vəziyyətə düşməsi Əbu Səidin anasının qarşı tərəfə mənfi münasibət bəsləyir. Yəni, özlərini Uzun Həsənindən üstün hesab edərək onların yanına xahişə getməsini mənliyinə sıxışdıra bilməməsi. Yəni, dediyim kimi yazırıq, özlərini Uzun Həsənin yanına icazəyə getməsini alçaldılmış hesab edir və buna görə də onu nədir? Onlara qarşı mənfi münasibət bəsləyir. İndi gəlin görək, bəs Sara xatının qarşı tərəfinin mənfi münasibətinin səbəbi nədir? Burada da o deyir, bəs bizi bu vəziyyətə gətirmişsən. Amma Sara xatının anası nə deyir? Əvvəl adı çağırmamışıq, özün gəlmirsən. Gəlmirsən, xoş gəlmirsən, gözümüzdə yerin var. Bir də ki, fələyin nərdivanı yaman şeydir. Qaldırdığı kimi indirməyi də var. Heç kimdə borç qoymur. Mən keçən dəfə gələndə Teymurun qapısına ehtiyacdan gəlməmişdim. Biz onda ölümün gözünə dik baxırdıq. Amma otu qurumuş Qarabağ bir qışlığını bizə verməyə qıymadığınızı gördük. Bax, bu hissə deməli, birincisi yaza bilərik ki, Əbu Səidin anasının onlara yuxarıdan aşağı baxması. Bir də orada sonda vurğuluyor ki, Əbu Səid oğluma qılınc bağışlamışdı. Qınından çıxmayan qılınc demək istəyirdi ki, sənin qılıncın qınında pas atmalıdır. Bax, bu fikri də nədir? Yaza bilərik. Deməli, burada Əbu Səidin anasının qarşı tərəfə mənfi münasibətinin səbəbi onların qapısına elçi kimi getməyə məcbur qalması. Sara xatunun da qarşı tərəfə mənfi münasibətinin səbəbi nədir? Bir, Əbu Səidin anasının özünü yüksək aparması. İkincisi də, vaxtı ilə Sara xatun onların qapısına gedəndə yox cavab almışdı. Bir də, Əbu Səid Uzun Həsənə qılınc vermişdi. Həmin qılınc qınından çıxmırdı. Bax, bu kimi fikirlər bura yazıla bilər. Mətndəki hansı obrazın nitqi daha obrazlıdır? Fikrinizi nümunələrlə əsaslandırın. Biz mətni oxuduqda görürük ki, Sara xatının nitqi digərlərə nisbətən daha obrazlıdır. Seçirik Sara xatını. Konkret nümunələrlə əsaslandırma Əbu Səidin anası ilə onun söhbəti var idi. Burada fikir ver. Gəlmirsən, xoş gəlmirsən, gözümün üstündə yerim var. Bir də ki, fələyin nərdivanı yaman şeydir. Qaldırdığı kimi endirməyi də var. Heç kim də borç qoymur. Bu şəkildə deyir. Bir də var.
Mən keçən dəfə gələndə Teymur qapısına ehtiyacdan gəlməmişdim. Biz onda da ölümün gözünün içində dik baxırdıq. Bax, bu kimi nümunələrə biz əsaslanaraq deyə bilərik ki, Sara xatının nitqi digər nisbətən daha obrazdır. Konkret bəli, bu nümunə yaza bilərik ki, bir də ki, fələyin nərdivanı yaman şeydir. Qaldırdığı kimi endirməyi də var. Bax, bu cümləni yaza bilərsiniz. Sonra bir an əvvəl dediyim kimi, gözümün üstündə yerim var, bunu yaza bilərsiniz. Biz onda ölümün gözünün içinə dik baxırdıq kimi cavabları nədir? Yaza bilərsiniz. Mətndə altından xətt çəkilmiş sözləri əsasən cədvəli tamamlayın. Cədvələ fikir verək. Bizə sözlər verilib, düzdürmü? Sözlərin mətnindəki işləndiyi funksiya və onu fərqli funksiyada işlədəcəyik, poetik və informativdə və onu cümlədə işlətməliyik. Yəni, nərdivana baxaq görə, nərdivan buradadır, qurumuş buradadır, uzlaşmır da buradadır. Bir də ki, fələyin nərdivanı yaman şeydir. Burada fələyin nərdivanı poetik. Poetik. Biz bunu informativdə işlədəcəyik. İnformativ taça, nərdivana çıxanda ehtiyatlı ol. Bu kimi cümlələr yaza bilərik. Sonra qurumuş, otu qurumuş Qarabağı bir qışına bizə verməyə qıymadığını görürük. Bəli, burada da yenə poetik informativdir, yəni ot qurumaq həqiqidir da. İnformativ. Biz informativdirsə bunu poetikdə işləyəcəyik. Sözü eşidəndə yerimdə quruyub qaldım. Bax, bu şəkildə obraz şəkildə ifadə edə bilər. Uzlaşmaq sözü də anaların sözü heç cür bir-birlə uzlaşmırdı, uyğunlaşmırdı. Burada informativdir. İnformativ, biz bunu poetik kimi işlədək. Tutaq ki, xəyallar heç vaxt gerçəklərlə uzlaşmır. Tipli nədir? Cümlələr yaza bilərik. Deməli, nərdivan sözü mətndə poetikdir, informativdə cümlədə işlədirik. Nərdivana çıxanda ehtiyatlı ol. Qurumuş sözü mətndə informativdir, poetik işlədirik. Sözü eşidəndə yerimdə quruyub qaldım. Uzlaşmırdı sözü mətndə informativdir, poetikdə işlədirik. Xəyallar çox vaxt gerçəklərlə uzlaşmır, tipli nədir? Cavablar yazırıq. Mətndə əvvəlinə işarə qoyulmuş sözləri mətnin üslubuna uyğun obrazlı ifadələrlə əvəz edib yazın. Hələsinat bir dənə. Bax, burada sizdən hələsinat bir dənə istəyir. Bir dənə yazsanız kifayət eləyir. Mətnin üslubu bədii üslubdur. Düzdür. Bədii üsluba da obrazlı ifadə edən, yəni məcazi mənanı yazmalıyıq. Acımağını, ana oğluna acımağını gizlədə bilmədə. Acımaq, yəni rəhmi gəldiyini, ürəyi yandığını gizlədə bilmirdi. Sonra yazığı gəldiyini. Yəni bu üçündən hər hansı birini yazsanız kifayət eləyir. Sonra qıymadığınızı. Amma otu qurumuş Qarabağı bir qışını bizə verməyə qıymadığınızı gördük. Qıymamaq, yəni əli gəlməmək. Düzdür, əlinizin gəlmədiyini. Tax ki, gördük. Ürəyinizin gəlmədiyini də yaza bilərsiniz. Ürəyim gəlmir onu eləməyə, qıymıram yana. Ürəyinizin gəlmədiyini, sonra rəva görmədiyinizi də üçündən hansı birini yaza bilərsiniz. Fərqli yaza bilərsiniz. Sonuncu nədir? İstədiyiniz ürəyinizdən keçən. İndi ürəyinizdən keçən nədir? Bax, bunu da belə şey yaza bilərik. Könlünüzdən keçən nədir? Xəyalınızdan keçən nədir? Kimi fikirlər nədir? Yaza bilərsiniz. Deməli, cavablarda acımağını, rəhmi gəldiyini, ürəyi yandığını, yazığı gəldiyini, qıymadığınız, əlinizdən gəlmədiyini, ürəyinizdən keçmədiyini, rəva görmədiyinizi bu şəkildə. İstədiyiniz ürəyinizdən keçən nədir, xəyalınızdan keçən nədir ki, kimi cavablar nədir yaza bilərsiniz. Mətndə kleptomaniyadan əziyyət çəkənlərə yardım etmək üçün verilənlərə aid olmayanları müəyyən edin. Yəni, bu verilənlərdən hansı mətndə yoxdur.
Onlara sevdikleri əşyaları hədiyyə edib oğurluqlarına mane olmaq mətndə belə bir fikir yoxdur. Oğurluq faktlarını üzlərinə vuraraq gerçəklərlə üzləşdirmək bu da mətndə yoxdur. Müalicə almağın ən düzgün yolu olduğunu inandırmaq da bu mətndə var. Son olaraq fikir verin. Kleptomaniyadan əziyyət çəkən şəxslərə ittiham edici və təhqir edici münasibət yanaşmaq əvəzinə onları müalicə almağa təşviq etmək lazımdır. Bu var. Sonra onların alçaldıcı münasibətlə üz-üzə qalmasına mane olmaq. Fikir ver. Müalicədən imtina kleptomaniya səbəbiylə alçaldılan və ittiham olunan şəxslərdə görünə bilər. Deməli bu müalicədən imtina olunsa bu şəkildə razılaşa bilərlər, üzləşə bilərlər. Deməli onları yenə də təşviq eləmək lazımdır. Qeyri-iradi oğurluq etdikləri üçün günahkar olmadıqlarını demək, xeyir bu da yoxdur. Deməli 3-dən 4 mətində var. 1 2 5 yoxdur. Cavab B variantı. Mətnə görə cədvəldəki düzgün fikirləri müəyyən edin. Bizə verilən cədvələ nəzər salaq görək, hansı fikirlər doğrudur. Yəni mətn cədvələ əsasən uyğunluğu tapmalıyıq da. Çünki bax burada doğru fikri seçməliyik. Burada yanlış fikir, burada da mətndə olmayan fikri seçməliyik. Kleptomaniyanın yaranması müxtəlif səbəbləri var. Və bu doğru fikirdir. Niyə? Baxın. Deyir ki, səbəbləri tam olaraq bilinməsə də bu pozğunluğun ortaya çıxmasına bir çox fərqli faktorların təsir olduğu düşünülür. Beyində neyrotransmitter adlanan maddələrin biri olan serotonin səviyyəsindəki balanssızlıqdır. Bu var. Sonra kleptomaniya beyindəki opioid sisteminin nasazlığı səbəbindən baş verir. Bu var. Bir də bu halın səbəblərindən biri də oğurluq zamanı yaşanan həyəcan nəticəsində ifraz olunan dopamindir. Bu da var. Deməli, bunlara əsasən bunu doğru qəbul edirik. Kleptomanlar oğurluğu daha çox tanımadıqları adamlardan edirlər. Xeyr, bax burada fikir verin. Kleptomaniya həm kişilər, həm qadınlar var. Deyir, kleptoman insanların öz əşyalarını oğurladığı görülmüşdür. Eyni zamanda dostları və ailə üzvləri də oğurluq obyekti olurlar. Deməli, bu fikir səhvdir mətnə görə. Gəlirik digəri. Mətnə görə yanlış fikir. Kleptomaniya müalicəsi üçün təsdiqlənmiş dərmanlar reseptlə satılır. Fikir verin. Deyir ki, bunun konkret dərmanı yoxdur. Deyir, bu müalicə üçün təsdiqlənmiş dərman yoxdur. Bax, deməli, bunu seçəcəm. Çünki mən buradan yanlışı seçməliyəm. Kleptomaniya müalicəsi həm psixoterapevtlərin, həm də dərman terapevtlərinin köməklə aparılır. Yadda saxlayaq ki, yəni burada həm psixoloqlar, həm də müəyyən dərmanlar var da, konkret dərman olmasa da, bu dərmanların köməyi ilə nədir? Biz onu seçə bilərik. Bu doğru fikirdir mətnə görə, amma mən buradan 3-ü seçməliyəm. Gəlirik digər bəndə. Kleptomaniyadan əziyyət çəkənlər oğurluq həm evdə, həm də ictimai yerlərdə edə bilirlər. Bu doğru fikirdir. Yəni başqalarına deyə bilər, həm də özlərinə də bu mətndə var. Kleptomaniya şüur altındakı xatirələrin meydanə gəlməsinə yarana bilər. Xeyr, mətndə bu haqda məlumat yoxdur. Deməli, düzgün fikirdən 1 doğrudur, yanlış fikirdən 3 yanlışdır. Mətndə bu haqda məlumat yoxdur. 6-nı götürəcəyik. 1 3 6 Y bəndi. Kleptomanlara aid edilə bilməz. Bizə 5 fikir verilib. Gəlin görək hansıları mətnə əsasən bunu biz kleptomanlara aid edilə bilməliyik. Oğurluğu başqaları ilə əlbir olaraq edə bilərlər. Mətndə belə bir fikir yoxdur. Ona görə 1-i seçirik. Oğurluq etdiklərinə görə peşmanlıq hissi yaşayırlar. Bu ilk abzasa ikinci abzasa fikir verin. Oğurluğa meyil olan insanlar çox vaxt oğurluq etdikləri anda peşman olurlar. Deməli bunu aid edilə bilərik. İkini çıxırıq. Daha çox bahalı əşyaları oğurlamağa üstünlük verirlər. Mətndə belə bir şey yoxdur. Çünki oğurluq həvəsi o qədər güclüdür ki, yəni çox ucuz əşyalar da oğurlaya bilirlər. Burada səhvdir. Oğurluq törətməkdəki əsas məqsədləri həzz almaqdır. Bax, bu da mətndə var. Fikir verin. Bu halın səbəblərindən biri də oğurluq zamanı yaşanan həyəcan nəticəsində ifraz olunan dopamindir. Dopamin beyində məmnunluq və həzz duyğularına səbəb olan bir maddədir. Deməli, bunu qəbul edə bilərik. Oğurluq maddi qazanc əldə etmək üçün edirlər. Bu səhvdir, çünki onlar xəstəlik səbəbidir. Yəni, kleptomanlara aid edilə bilməz. 1, 3, 5 cavab C bəndi. Müalicə olunmayan kleptomanlar həm maddi, həm mənəvi, həm də psixoloji problemlərlə üzləşə bilərlər. Cümləsi mətindəki hansı rəqəmin yerinə yazılması daha məqsədə uyğundur? Fikir versəz görəksiniz. Müalicə olunmaqdan söhbət gedir sadəcə 5-də, bax 5-dən qabaqçı fikirə baxın. Müalicədən imtina kleptomaniya səbəbi ilə alçaldılan və ittiham olunan şəxslərdə görünə bilər. Onun davamı
Müalicə olunmayan kleptomanlar həm maddi, həm mənəvi, həm də psixoloji problemlə üzləşə bilərlər cümləsini yazsaq daha məqsədə uyğun olar. Deməli, indi bizim cavabımız nə olacaq? Cavabımız olacaq D bəndi. Cədvəldəki doğru fikirləri müəyyən edin. Mətnin tərkib səhvlə bağlı yanlış fikir, mətnin üslubu ilə bağlı yanlış fikir. Yəni görə indi bunlarda hansılar yəni yanlış fikirlərdir. Problem yalnız əsas hissədə, problemin həlli yolu isə həm əsas, həm də nəticə hissədə göstərilmişdir. Bəli, bunun səbəbləri, problemlər burada göstərilir. Müalicə yolları da həm əsasda, həm də nəticədə göstərilmişdir. Bunu doğru qəbul edirik. Kleptomaniyanın səbəbləri mətnin yalnız bir abzasına əks olunmuşdur. Xeyr, fikir verin, 3-də var, 4-də var, 5-ci abzasları var. Deməli, bu səhvdir. Biz bunu götürəcəyik buradan. Mətnin üslubu ilə bağlı yanlış fikir, müəyyən elm sahəsinə aid mövzu aydın anlaşılı bir dildə işıqlandırılmışdır. Bu doğrudur, yəni elmi kütləvi dildədir, yəni anlaşılıq dildədir. Termin sıxlığı mətnin elmi üslubu olduğunu deməyə əsas verir. Xeyr, bu mətnin elmi üslubu deyil, elmi kütləvidir. Deməli, bu da burada səhvdir. Biz götürəcəyik buradan 2-ni, buradan 4-ü. Sualın cavabı olur, Y bəndi. Mətnə görə sxemi tamamlayın. Kleptomaniyadan əziyyət çəkən şəxsin mağazadan oğurluğu aşkarlanarsa, həmin adam hüquqi məsuliyyətdən azad edilir. Fikri ya doğrudur, ya yanlışdır? Əlbəttə ki, yanlışdır. Niyə? Mətnin son cümləsinə fikir verin. Oğurluq həvəsindən ötürü oğurluq edən şəxslər tutuqları təqdirdə hüquqi problemlə üzləşirlər. Deməli, bu yanlış fikirdir. Bax, son cümləni bura qeyd eləyə bilərik. Yəni, mətnində seçimimizi sübut edən cümlə oğurluq həvəsindən ötürü oğurluq edən şəxslər tutulduqları təqdirdə hüquqi problemlərlə üzləşirlər. Bu şəkildə bunu cavablandırırıq. Mətnə əsasən cədvəli tamamlayın. Belə müddə və fakt cədvəlidir. Biz faktda əsasən müddəni formalaşdıra bilərik. Faktın işləyəni yeri tapırıq. İnsanlar özlərini bədbəx hesab edirlər. 1, 2, 3-cü abzasa diqqət edin. Bax, burada bir cümlə var. Sərətənin çatışmazlığı adamların daha da depressiyaya düşməsinə və özlərini bədbəx hesab etməyinə səbəb olur. Kleptomaniya kimi impuls nəzarət pozğunluğu olan şəxslərdə sərətənin səviyyəsinin normadan aşağı olduğu müşahidə edilir. Deməli, belə yaza bilərik ki, sərətənin çatışmazlığı insan beynində impuls nəzarət pozğunluğu yaradır. Bu hökmü çıxarda bilərik. Sonra növbəti faktda nə yaza bilərik? İnsanların depressiya düşməsinə səbəb olur. İnsanların depressiyaya düşməsinə səbəb olur. Bax, bu faktı bura qeyd eləyə bilərik. Yəni, bu sualı bu şəkildə cavablandırırıq. Mətnin ikinci abzasından məna yaxınlığı baxımından bir-birlə qarşılıq təşkil edən sözlərdən ən az üçünü üst tutalda müəyyən edib yazın. Qarşılıq deyəni yaxın mənalı sözlər seçəcəyik. İkinci abzası da buradadır. Baxaq. Kleptomaniya həm kişilərdə, həm də qadınlarda müşahidə olunur. Ayrı-ayrı şəxslər oğurluq həvəsi nəticəsində mağaza və bazarlarda şeylər oğurlayırlar. Kleptoman insanlar öz əşyalarını oğurladığı görünmüşdür. Baxın. Şəxslər, insanlar görünmüşdür, müşahidə olunur. Bunu seçə bilərik, düzdür mü? Bir də şey, əşya. Elə üç cütümüzü müəyyənləşdirdik. Yazırıq bura, müşahidə olunur. Bir də var, görünmək. Görünmək, bunu qeyd edir. Sonra şəxs, insan, şey, əşya. Düzdür, hə, bura obyekti də qeyd edə bilərik. Burada obyekt də var. Düzdür, obyekt kimi də qeyd edə bilərik. Sonra da var idi zaman, vaxt. Bunu burada qeyd edə bilərik. Zaman, vaxt. Yəni, bizə 3 süt halda deyirsə, 3 sütü yazsanız kifayət edir. Bu sualda bu şəkildə cavablandırırıq. Mətində tünd qara hərflərlə verilmiş sözün kontekstə uyğun mənası müəyyən edib yazın. Həmin mənanı fərqli cümlədə işlədin. Deməli, tünd hərflə verilmiş söz hədəfdir. Bax, hədəf sözünün kontekstə uyğun mənası müəyyən edirəm. Həmin mənanı, yəni hədəf sözünü yox, həmin mənanı, yəni mən müəyyən elədiyim mənalar. Ta ki, nə yaza bilərəm? Hədəf, məqsəd, məram,
niyyət, amal və s. kimi sözlər yaza bilərim. Və həmin mənanın birində məqsədim vətənə layiqli vətəndaş olmaqdır. Vətəndaş olmaqdır. Bax, bu şəkildə bunu cavablandıra bilərsiniz. Oğurluq edən şəxs yaxalandığı an davranışının kleptomaniyə ilə bağlı olduğunu iddia edərsə, onun həqiqətə uyğun olub-olmadığını hansı yollarla araşdırmaq olar? Təbii ki, biz bunu necə edə bilərik? Tibbi müayinədən keçirməklə. Bunu tibbi müayinədən keçməlidir. Belə ki, beyindəki neyrotransmitter adlanan maddədən biri olan serotonin səviyyəsi yoxlanılır. Əgər serotonin çatışmazlığı olarsa, adamın kleptoman olma ehtimalı böyükdür. Bu sualda bu şəkildə cavablandırıq. Deməli, birinci ilk addım tibbi müayinədən keçilməlidir. Əgər beyində serotonin çatışmazlığı olarsa, bu adamın kleptoman olma ehtimalı böyükdür.